Bakıda Asan Beynəlxalq Assosiasiyasının təmsil edən dövlətlərin yüksək səviyyəli ekspertlərinin görüşü keçirilib. Görüşün məqsədi assosiasiyanın nizamnamə layihəsi, müzakirəsi və sənədin imzalanması üçün ölkələrin dövlət daxili prosedurlarına ötürülməsidir. Qeyd edək ki, Asan Beynəlxalq Assosiasiyasının yaradılması barədə niyyət bəyannaməsi 2019-cu ilin iyun ayında Bakıda təşkil olunmuş BMT-nin dövlət xidmətləri forumu çərçivəsində imzalanıb. Bəyannamənin Azərbaycan, Birləşmiş Ərəb Əmirlikləri, Əfqanistan, İndoneziya, Mərakeş, Montenegro, Türkiyə və Uqanda Qandanın dövlət xidmətləri göstərən müvafiq nazirliklərin rəhbərləri imzalayıblar. Nəqliyyat, rabitə və yüksək texnologiya